Şəhid Seyidzade Mir Hüseyin. O, sülh məramlı qüvvələrdə vətənə xidmət edirdi. İkinci Qarabağ müharibəsində Mir Hüseyin də döyüşlərə qatılaraq ön cəbhədə döyüşən igidlərdən olur. Müharibə dövründə o, hər gün mütəmadi olaraq anası ilə telefonla danışır, ancaq onları narahat etməmək üçün həmişə deyir ki, biz arxa cəbhədəyik. Mir Hüseyinin ön cəbhədə olmasından ailəsinin yalnız onun şəhidlik xəbərini aldıqdan sonra xəbər olur. O, öz yaxınları, qohumları və qonşuları arasında çox sevilən biriymiş. Atası deyir ki, oğlumun çox böyük arzuları yox idi. Elə istəyirdi ki, ailəsi uşaqları olsun. O, uşaqları o qədər sevirdi ki, işdən gələndə məhlədə olan uşaqları yığıb mağazaya apararaq onlara istədikləri şirniyyatları alardı. Buna görə də məhlədə uşaqlar onun gəlişini səbirsizliklə gözləyirdilər. Şəhidimizin arzularından olan ailəsi, övladı olması arzusu ürəyində qalır. Mir Hüseyinin sevdiyi qız var imiş. Müharibə zamanı anası ona təklif edir ki, həmin qıza elçi getsin. Ancaq o razı olmur. Deyir ki, qoy hər şey bitsin sonra. Mir Hüseyin ata anasının yeganə oğul övladıydı. O da vətənə canını qurban verdi. Ancaq onun ailəsi övladları haqqında qürurla danışır. Anası deyir ki, ölkə prezidentinə minnətdaram. O bizim övladımızın adını uca tutdu. Medallarla təltif etdi. Bugün oğlumun adına Gəncə şəhərində bir küçə də var. Düzü, ana olaraq qəlbim parçalanır, çox çətindir övlad itkisi. Müharibə ərəfəsində şəhidimiz hər gün eyni vaxtda səhər saatlarında anası ilə danışırmış. Sonuncu dəfə, oktyabrın 8-də anasına zəng vuraraq hər şeyin yaxşı olduğunu deyən Mir Hüseyindən oktyabrın 9-da zəng gəlmir. Anası onun zəngini çox gözləsə də, ancaq Mir Hüseyinin şəhidliyi xəbəri gəlir. Biz də Öndər TV komandası olaraq şəhidimizin ruhu qarşısında baş əyir, ailəsinə Allahdan səbr diləyirik. Şəhid Mir Hüseyin Seyidzadə ölümündən sonra Müzəffər Ali Başkomandan İlham Əliyevin sərəncamı ilə 3-cü dərəcəli vətənə xidmətə görə, Cəbrayılın azad olunmasına görə, Qubadlının azad olunmasına görə, Laçının azad olunmasına görə və vətən uğrunda medalları ilə təltif olunub. Seyidzadə Mir Hüseyin Mir Yunis oğlu, atasıyam Seyidzadə Mir Yunis Mir Bağır oğlu. Mənim evladım belə ilk günlərdən sentyabr ayının 26-sından bu ikinci Qarabağ müharibəsi başlanandan həmən bu Füzuli bölgəsinə təlim olundular. Mənim evladım burada Gəncə şəhərində 112 saylı hərbi hissədə qulluq edirdi, sülh məramlılarda. Onları məsələn, 3 ay əvvəl təlimə aparmışdılar Bakı şəhərinə, orada təlimdə idilər. Ondan da elə şey edirdilər ki, bizim təlimlərimiz yaxşıdır, heç nədən narahat olmayan, hər şey öz qaydasındadır. Onu eşitdik ki, sentyabr ayın 26-sında zəng elədi ki, biz cəbhə bölgəsinə gedirik, narahat olmayın. Elə onu işitdik ki, ikinci vətən müharibəsi başlandı. Ondan sonra elə hər gün səhər-səhər, elə orada vaxt olanda özü zəng eləyirdi ki, məndən narahat olmayın, hər şey yaxşıdır. Birinci səfər Gəncəyə bu şey atılanda özü bizə zəng elədi ki, heç nə olmayıb ki. Dedi, çox sağ ol, heç nə yoxdur. Nədir ki? Dedi, heç Gəncəyə atdılar, biz xəbərini bildik. Ondan sonra anası ilə hər gün danışırdı. Hər gün səhər-səhər danışırdı. Ancaq demirdi, haradayam, nə tər döyülü. Elə hər soruşanda deyirdi ki, hər şey yaxşıdır, biz arxadayıq. Ancaq sonra bildik ki, bunlar sülh məramlılar, bunlar ön cəbhədə vuruşublar. Onlar ön cəbhədə olublar. Həm Füzulinin, sonra Cəbrayılın, Cəbrayılda gələn döyüşlərdə oldular. Ondan sonra nə demək olur? Bir də
eşitdik ki, ayın 9-cu günü gün ortadan sonra bizə zəng elədilər ki, belə-belə evladınız şəhid olubdur. Hüseyin, bilirsiniz, biz bir var ata oğul, biz həmçinin də dostuyduq. O, deyim ki, məktəbi qutarandan sonra, texnikumu qutarandan sonra bir var ata nəsə bir evladından incilik kimi bir şey ola, elə ilk günlərdən özünə pul qazanmağa bacarırdı. O barədə bizim məsələn, ata oğlun arasında belə bir şey ola bilər də, işləməyə, biraz şey eləyə ki, ata da deyər ki, bala işlə, sən, ancaq o ilk dəfədən əskərlikdən gələndən sonra işdən məşğul olub, işləyib. Elə bu müharibə başlamamışdan Türkiyədə idi, Türkiyədə işləyirdi, ondan sonra gəldi, ondan qabaq Şirvan şəhərində işləyirdi. Metallarına zavodunda, sonra Türkiyədə işlədi, ondan sonra gəldi Azərbaycana. Nə bilim, belə qonşumuz o sülh məramlılarda işləyirdi. Elə gəldi ki, mən də ora işə düzəlmək istəyirəm. Elə ondan sülh məramlılara düzəldi, haradasa 1-2 ilə yaxın işlədi. Belə. Həmçə mən evladımla siz nətəri dost kimi rəftar eləmişik. Heç bizim aramızda belə incihlik olmayıbdır. Onun belə bir xüsusiyyəti var idi ki, nə olurdusa evdə danışmağı yox idi. Öz-özündə. Məsələn, indi olandan sonra hiss edirik ki, məsələn, o uşaqları çox xoşlayırdı. Məsələn, küçədən girəndən indi də balizə uşaqlar hamısı elə bir şey deyən kimi, məsələn, deyir ki, Hüseyin gələn kimi küçənin uşaqları yığırmış, aparırmış, dükanda nəsə onların uşaqların əlinə bir konfetdən zaddan alırmış və uşaqların yadında belə qalıb. Bir evlad kimi də həmişə öndə gedən olubdur. Deyim belə, xeyir işlərdə həmişə başda gelib. Evdə maşın olub deyən, özü bizim evdə, sən xeyir işlərdə də həmişə maşın lazım olurdu. Bu da ki, bir yerdə bir söz deməsinlər, hər həmişə elə qabaqda, biraz da qazanan olub deyən, biraz da əli xaşlayırdı, xaşlamağı da var idi. Ona görə həmişə öndə getməyə xoşlayırdı. Özü qazanıb, özü, məsələn, bizə ailə qurmağa biraz gec oldu, məsələn, elə bir baxtından idi, hara gedirdik, nə bilim, ya bu qızı bəyənmirdi, ya nə bilim, nə olurdu. Sən elə bil bunun, hələ manası bir-iki dəfədə indi o qadınlarda olaraq bir falsiyazada gedirdi. Ki, belə gedirik, hər şey razıdır, razıdırlar. Bir-iki dəfə falsi dedi ki, yox, bu alınmır. Həm nə idi, nə döylüydü. Hələ bir dəfədə anası bu məktəbdə oxuyandan, nə bilim, falçı olubdu, nə olubdu, ondan söhbət edibdi ki, deyib mənim oğluma da bax, o da harada olsa məktəbdə oxuyurmuş. Falçı baxıb deyib, sənin oğlun elə bir zirbədədir ki, və axıddır ki, axıd kimi, nə bilim, də belə bir dini bir şey olacaq, ancaq yüksəkdədir, çox yüksək vəzifədə görsənilir. Gəldi bizə, indi onun evladımın yanındadır, deyirdi ki, sən böyüyəndə bəlkə də dini yönümlü bir adam oldun. Bir də belə fikirləşirdi, heç beynimizə gəlmirdi ki, belə. İndi ayılırıq ki, bunun elə yüksəkliyi orada görsənilmiş ki, bu belə bir yüksək zirviyə qalxacaq, şəhidlik zirvəsinə. Valla, ayrı nə deyim, evladdır. Valideyn üçün belə bir dərdi yaşamaq həm ürək ağrısıdır, həm də şərəfli bir işdir ki, bizim evladımız vətən yolunda şəhid oldu. Allah eləməsin, hamımız bu dünyada qalıb, durub qalası döyürük.
kim ne neyle, ne haqqı hesabından öləcək, onu heç biz bilmirik. Ancaq bu şəhidləri bütün Azərbaycan xalqı həmişə yad edir. Arzuları bilirsən, elə bir böyük bir arzusu yox idi. Adi belə idi ki, ailə qurum, uşaqlarım olsun. Elə bir böyük bir şey istəmirdi. Arzuları oydu ki, ailə qursun. Belə. Sonuncu danışıq, heç ana, sağ bizim tərəfdə yaxşılıqdır. Hər şey yaxşıdır. Belə arxa cəhbədək, heç vaxt demir ki, ön cəhbədək. Şəhidli xəbər telefonla zəng elədilər, dedilər. Birincisi, oradan zəng elib onun dostuna, dostunun nömrəsini götürüblər sonra. O da bacım oğlunun nömrəsini verib ki, belə-belə. Onlar da deyiblər ki, yaralıdır, filan yerə gələ bilərsinizmi? Fizoliyə. Onlar da gediblər. Ondan sonra saat 4-5 arası bizə zəng gəldi ki, belə-belə. Evladınız. Mən Seyidzadə Kifayət Mirzəyin Miryunis oğlunun şəhid anasıyam. Mənim oğlum Mirzəyin uşaqlıqdan çox vətənpərvər uşaq idi. Hamı hörmətini saxlayırdı. Uşaqdan uşaq kimi, böyükdən böyük kimi mən balam. Həmişə küçədə, iş yerində, iş yoldaşları həmişə deyirdi, Hüseyin yaxşı uşaqdır. Hüseyin, mənim oğlum elə vətənpərvərliyinə görə də bu çox sevirdi vətənini. Ona görə də bu işin dalınca işə girdi. Əskərlikdə xidmət elədi, gəldi və sonra da 112 saylı hərbi hissəyə həddindən artıq, müddətdən artıq işə girdi. İşə girəndən sonra da çox fəal iştirak edirdi işində də. Gücündə də, uşaqlıqda mən balam adi orta məktəbdə 8-ci sinifdə müəlliməsi hələ də o şəkildə durur. Lövhədə yazmışdı qəhrəman əskər dalında da oğlum bu sözü yazıb qabağında durub şəkil çəkdirmişdi. Elə bir anası ölmüşün ürəyinə dammışdı qəhrəman olacaq. Orta məktəbdə də hər yerdə yaxşı uşaq idi. Hərbi işə girəndən sonra da 2020-ci il sentyabrın 27-sində işdən elə bu Qarabağ müharibəsi başlayan kimi ora yollandı. Heç bizə heç nə demədi. Həmişə zəng eləyirdim, Hüseyin nətərsiz, hardasınız, o heç vaxt mənə demədi ki, mama, mən müharibədəyim, heç vaxt. Elə irəli gedirdilər, döyüşlərdə fəal iştirak elədi. Füzulidə günəşli yüksəkliyin alınmasında fəal iştirak edib olan sağ olsun Ali Başkomandanımız. Çox sağ olsun Vice-Prezident Mehriban xanım. Oğlumun ölümündən sonra ordenlər, medallarla təltif elədilər. Adına küçə verdilər, çox sağ olsunlar. Mən bir ana kimi fəxr eləyirəm oğlumla. Mənim bir oğlum var idi, vətən üçün getdi, il üçün getdi. Onu hərbiyə istək, sevgi uşaqlıqdan çox xoşlayırdı hərbidə, vətəninə, hörmətinə. Onun xalası Kəlbəcərli idi, Kəlbəcərə getmişdilər. Həmişə uşaqlıqdan mən onu Kəlbəcərə aparmışdım. 3 yaşı, 4 yaşı, 5 yaşı Kəlbəcəri görmüşdü. Həmişə o sözləri ölənə qədər o dilindən düşmədim ama xala gəlin Kəlbəcər Alacıq rayonunu. Mən hərbiçi olacağım, gedəcəm hərbiyə.
müharibə başlayanda müharibəyə yolan Kəlbəcər rayonu, Şuşa, bütün bölgələrin alacaq. Elə bu niyyətdə onu hərbiyə apardı. Vətənə sevgisi, məhəbbəti. Sonuncu danışığı hər gün mənə zəng eləyirdi. Oktyabr ayının 8-i, səhər-səhər idi, 9-un yarısı. Hər gün eyni vaxtda zəng eləyirdi. Zəng elədi, səs eşitdim. Dedim, Hüseyin, haradasan? Heç mama dedi, buradayıq, nə tərsiz? Atım nə dərdi? Dedim, yaxşıyıq, siz nə tərsiz? Nə var bölgələrdə? Yaxşılıqdır, narahat olma. Hər şey yaxşı olacaq. Əssalam, bu sözü 9-u səhər-səhər zəng eləmədi. Mən də gözləyirdim ki, harada set tutsa zəng eləyib, mənlə nə əlaqə saxlayırdı, zəng eləmədi. 9 günü balam şəhid oldu. Oktyabrın 9-u 2020-ci ildə Füzuli rayonunun almasında. Arzuları çox idi balamın. 56 gün idi, bir qızdan istəyirdi, subay idi, 29 yaşı var idi. Dedim, oğlum, qoy elçi gedim, dedi, yox mama. Qoy hər şey qutarsın, Allah qoysa gələndə gedərsən. Arzusu idi ki, bütün vətənimizin torpaqları düşmənlərdən azad olsun. Ən böyük arzusu idi. Şəhid analarına, qazilərə can sağlığı arzulayıram. Allah qazilərin canını sağ eləsin, şəhid analarının hamısının qarşısında baş əyirəm. Deyilir, gözəl oğullar böyüdüflər, sağ olsunlar. Qürurlu olun, mətanətli olun, başınızı tütkün tutun analar. Balalarımız vətən üçün, vətən üçün getdilər. Hüseynin həm iş yoldaşı, birinci dostu, qonşusu, iş yoldaşıyam. Biz bir yerdə xidmət eləmişik. Hüseyin haqda mən çox şey danışa bilərəm. Nəinki mən, onu tanıyan insanlar Hüseyin haqda çox şey danışır. Hüseyin dostluqda sədaqətli, qonşularda hamı münasibət quran bir insan idi. Hamı onu uşaqdan, balacadan yekə, hamı onun xətirini çox istəyirdi Hüseyini. Hüseyin özünü hörmət qazanmışdı, öz-özünə hörmət qazanmışdı. Hüseyin işdə də həmçinin iş yoldaşlarında, komandirlərin yanında, əsgərlərin yanında özünə hörmət qazanmışdı. Hüseyinlə döyüşdə də mən bir yerdə olmuşam. Hüseyin döyüşdə də hamıdan qabaq özünü qabağa atırdı, canfəşanlıq edirdi. Hüseyin haqqında bilim, çox söz danışmaq olar, yaxşı mənada çox söz danışmaq olar. Hüseyin bizim küçənin fəxri idi, bizim məktəbin fəxri idi, bizim iş yerinin fəxri idi. Hər yerdə yəni, nümunəvi idi, hər yerdə seçilirdi Hüseyin. Allah bütün şəhidlərimizə rəhmət eləsin, içində də bizim Hüseyin qardaşımıza. Həmişə deyirdi ki, yəni, qabaqda gedib torpaqlarımızı azad eləmək lazımdır. İşğal altında 20% tapdaq altında olan torpaqlarımızı azad eləmək lazımdır. O, öz arzusuna çıxdı və Cəbrayılda şəhidlik zirvəsinə ucaldı. Həmişə vətənpərvərlik, vətən... Onun hətta bir şəkili də var, yəni burada görsədə də bilərik sizə. Məktəb vaxtında, yəni daskada yazılmışdı, qəhrəman əsgər öz də arxasında durmuşdu. Həmən yəni şəkili, məktəb vaxtından vətənpərvərlik idi Hüseyin. Çox şey danışmaq olar Hüseyin haqqında. Yəni, saatlarla oturaq, günlərlə oturaq danışaq Hüseyin haqqında, yəni qutarmaz Hüseynin yəni. Mədinə Nik Nəcat, mən Hüseynin yaxın qohumuyam. Bilirsiniz, Hüseyin haqqında, belə deyim də, keçmiş zamanda danışmaq ailəsinə, bizə, hamımıza, şəxsən mənə çox ağırdır.
Yani Hüseyin, ondan başladım ki biz Hüseyin uşaqlıqdan tanıyırdıq. Gözümüzün qabağında böyüyüb. Nə qədər böyüsə də o artıq əskəriyə getdi, gəldi, işləyirdi. Biz yenə də ona bir balaca Hüseynimiz kimi baxırdıq. Yani həmişə gözümüzün qabağında böyüyən, qucağımızda böyüyən. Yani biz onu heç vaxt elə həmişə şıltaq balaca Hüseyin kimi tanırdıq. Amma bu günləri mən dərk eləyirəm ki, onun o balaca canında nə qədər böyük ürəyi var imiş, nə qədər böyük vətənə sevgisi var imiş, nə qədər xalqına, millətinə, belə deyim, düşmənə nə qədər nifrəti var imiş və bu onun sübut elədi. Təbii ki, ilk olaraq Allahdan bütün şəhidlərimizə rəhmət diləyirik. Biz heç birini seçmirik. Biz şəhid ailəsi olaraq da bizdən ötürü fərqi yoxdur. Yəni, bütün şəhidlər bizdən ötürü eynidir. Amma təbii ki, öz balamız, öz şəhidimiz haqqında danışırsa, bilirsiniz, Hüseyin çox mehriban olan, elə uşaqlıqdan. Yəni, hər kəsdən mehriban, hər kəsdən həmişə dil tapan, uşaqla uşaq kimi idi, böyüklə böyük kimi idi. O qədər yumuşaq ürəyi var idi. Və hər dəfə o artıq işləyəndən sonra, o hərbidə işləyəndən ondan sonra bilirsiniz, o sülh məramlı hərbi hissəsində xidmət edirdi. Biz ona belə hərdən zarafat yana deyirdik ki, əşi, sülh məramlı da xidmət edirsin. Və o həmişə bizə cavab qaytardı ki, gün gələcək mən vətəni qoruyanda görəsiniz. Və həqiqətən həmin an yetişdik. Biz bilmirdik, heç vaxt evdə, məsələn, təlimlərə getdiyi vaxt o heç vaxt izah eləmirdi, hardadır, necədir. Və təbii ki, müharibə başlamazdan əvvəl Hüseyin təlimlərdəydi, belə orada heç evdə görüşmədən belə birbaşa oradan döyüşlərə getmişdi. Yəni, bir neçə dəfə əlaqə saxlanılsa belə valideynlərinə, o heç vaxt demirdi nə yerini, nə məkanını. Sadəcə o şəhadətə yetişəndən sonra biz bildik ki, sən demə o bir neçə rayon uğrunda döyüşlərdə iştirak eləyib və daha sonra təbii ki, dostlarından bildik ki, Hüseyin qəhrəmancasına vuruşub və qəhrəmancasına həlak olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin.